Hər vaxtınız xeyir dəyərli tamaşaçılar, Yalın Efirində intervyu vaxtıdır. Sizinlə studiyada mən İsmail Yaşaroğlu. Bəli, bildiyiniz kimi dünyada tuğyan eləyən koronavirus epidemiyası ilə bağlı bir çox ölkələrdə olduğu kimi Azərbaycanda da bir çox qabaqlayıcı tədbirlər görülür və ölkəmizdə hazırda xüsusi karantin rejimidir və qeyd edim ki, xüsusi karantin rejimi artıq bir neçə dəfə gücləndirilib və hazırda biz gücləndirilmiş karantin rejimində fəaliyyət göstəririk. Bununla bağlı Sosial Tədqiqatlar Mərkəzi əhali arasında sorğu aparıb və istər vətəndaşların pandemiyaya münasibəti, istərsə də dövlətimizin bu istiqamətdə gördüyü işlərə münasibətlə bağlı konkret statistik cavablar almışıq, bu barədə danışacaq. Studiyamın qonaqları isə Sosial Tədqiqatlar Mərkəzinin departament rəhbəri Seymur Əliyev, xoş gördük sizi və Sosial Tədqiqatlar Mərkəzinin baş məsləhətçisi İnqilab Şahbazovdur. Siz də xoş gördük. İlk öncə Seymur müəllim, sizdən başlamaq istəyirəm. Ümumiyyətlə, pandemiya ilə əlaqədar bildiyiniz kimi regionda və dünyanın bir çox ölkələri arasında Azərbaycan modeli yaranıb. Bir çox ölkələr artıq Azərbaycanda görülən işləri nümunə çəkir və bununla bağlı öz ölkələrində qabaqlayıcı tədbirlər görürlər. Ümumiyyətlə, buna münasibətiniz necədir? Görülən işləri şərh etməyinizi istərdim və belə bir sorğunun keçirilməsinə səbəb hardan yarandı? Yəni, buna ehtiyac var idi mi? Buyurun. Əslində, İsmail Əlim, çox önəmli bir mövzuya toxunuruq və bu günlərdə bütövlükdə dünyada, dünyanın media gündəmini də məhz bu pandemiya ilə bağlı məsələlər zəbt edib və ilk olaraq sualınızın ikinci hissəsindən başlamaq istəyirəm. Zərurət bilavasitə Sosial Tədqiqatlar Mərkəzinin vəzifələrindən qaynaqlanır. Çünki Sosial Tədqiqatlar Mərkəzi cəmiyyətdə baş verən proseslər və bu proseslərə ictimai rəyin öyrənilməsi ilə məşğul olan bir qurumdur. Və heç şübhəsiz son dövrlər Azərbaycanda da olduğu kimi bütün dünyadakı tendensiyaya uyğun olaraq pandemiya və pandemiya ilə mübarizə çərçivəsində dövlət siyasəti həyata keçirilir və biz də belə deyək, vəzifəmizdən irəli gələn tələblər doğrultusunda bu məsələdə bir sosioloji sorğu keçirdik və bu sosioloji sorğu ümumi ölkə miqyasında həyata keçirildi və xüsusilə qeyd etmək istərdim ki, bu birinci mərhələsidir və ondan sonra bir ikinci mərhələ də həyata keçiriləcəkdir və biz onu da geniş ictimaiyyətə açıqlayacaq. O ki, qaldı sualın birinci tərəfinə, Azərbaycan modelinə. Əslində, biz diqqət etsək, faktiki olaraq pandemiya Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən elan edildikdən sonra dünya ölkələri bu və digər şəkildə fərqli strategiyalar yürütməyə başladılar və şərti olaraq biz bunu üç istiqamətdə qruplaşdıra bilərik. Biri elə Azərbaycanın da içərisində olduğu və örnək model kimi göstərilən vətəndaş təhlükəsizliyinin ön plana çəkildiyi, belə deyək, səhiyyə risklərini minimizə etməyə yönəlik bir tədbirlər toplusudur və bunun doğrultusunda bir siyasət dizayn edilib, tətbiq edilir. Digər ikinci bir istiqamət bunu tətbiq edən ölkələr də sonradan birinci siyasətə üz tutdular. Bunlar kütlə immuniteti yanaşmasını tətbiq edirlər. Bu, Böyük Britaniya, İsveç və digər ölkələr bunu etməyə çalışdılar, ancaq sonradan bunun istiqamətini dəyişdilər. Və nəhayət, üçüncü bir kəsim var ki, bu da dünyada çox azlıq təşkil edir. Mən hesab edirəm ki, son günlərdə onlar da artıq birinci siyasətə üz tuturlar. Bunlar isə iqtisadi təhlükəsizliyi ön plana çəkməklə bir preventiv siyasət yürütməyə çalışırlar. Burada məsələnin mahiyyəti ondan ibarətdir ki, hal-hazırda dünyada presidentsiz bir böhran müşahidə edilir. Presidentsizliyi nə ilə bağlıdır? Çünki bir yandan biz səhiyyə, qlobal səhiyyə şokunu yaşayırıq. Digər tərəfdən isə bu səhiyyə şokundan dolayı dünyada ciddi bir sosial-iqtisadi böhran mövcuddur. Bunun sosial tərəfi onunla bağlıdır ki, dünyanın haradasa təqribən 1/3-i artıq evdə qal kampaniyası çərçivəsində sosial izolyasiya olub və bu bir ciddi bir sosial böhran yaradır. Digər tərəfdən sosial izolyasiya tələbin daralmasına gətirib çıxarır ki, bu da iqtisadiyyatda bir durğunluğa gətirib çıxarır. Və hal-hazırda Azərbaycan hökumətinin həyata keçirdiyi siyasət məhz bu iki paralel təhdidlərə yönəlik məsələləri özündə ehtiva edən bir konsepsiyadır. Və mən xüsusilə qeyd etmək istəyirəm ki, ölkə rəhbərliyi birinci növbədə vətəndaş təhlükəsizliyini ön plana çəkib, yəni vətəndaşların sağlamlığı məsələsi birinci plandadır. İkinci planda paralel olaraq isə biz pandemiyadan qaynaqlanan, bunun yaratdığı qlobal şoklar fonunda ölkə iqtisadiyyatının, belə deyək,
qlobal şoklara adekvatlığı və eyni zamanda makroiqtisadi stabilliyin qorunması, istehsal prosesinin, istehsal zəncirinin sabit saxlanılması və hətta mən deyərdim ki, bundan sonraki etapda, yəni post pandemiya dövrü üçün də bir zəmin hazırlanır. Və çox maraqlı bir məqama toxundunuz. Siz qeyd etdiniz ki, Azərbaycandakı cari preventiv siyasət bir Azərbaycan modeli, uğur modeli olaraq qiymətləndirilir. Bunu son dövrlərdəki hesabatlara biz baxsaq və həm Ümumdünya Səhiyyə Təşkilatının icraçı direktorunun bəyanatlarında, həm fərqli ölkələrin siyasət idarə edicilərinin də Azərbaycanın bir nümunə olaraq göstərməsini biz xüsusilə qeyd edə bilərik. Burada ən önəmli məqamlardan biri də odur ki, zamanlama çox yerində verilmişdi. Bilirsiniz ki, ölkə rəhbəri tərəfindən yanvarın 24-də Nazirlər Kabinetinə pandemiya olmadığı bir dövrdə, hətta bu epidemiya qarşı mübarizə tədbirləri ilə bağlı Azərbaycan hökumətinin hazır vəziyyəti gətirməsi ilə bağlı tapşırıq vermişdi və xronoloji olaraq biz diqqət etsək, Nazirlər Kabineti yanında operativ qərargah yaradıldı və bu qərargah tədbirlər planı tərtib etdi və bu doğrultuda məsələlər inkişaf elədi. Biz də Sosial Tədqiqatlar Mərkəzi olaraq həm həmin dövrdə vətəndaşların COVID-19-a bu virusa münasibəti və buradan qaynaqlanan şəxsi təhlükəsizliyə münasibətlərini öyrənməyə çalışdıq. Digər tərəfdən isə dövlətin o dövrdəki, yəni 19-28 mart aralığındakı tədbirlərinə olan münasibətini öyrəndik. Rejissorumuz Ramindən xahiş edəcəm bu sorğunun nəticələrini LED ekrana versin və ikinci sualım İnqilab müəllim sizə olacaq. Ümumiyyətlə çox maraqlıdır, belə bir xüsusi karantin rejimi dövründə bu sorğu hansı formada keçirilib və ümumiyyətlə Sosial Tədqiqatlar Mərkəzi sorğularını hansı formada keçirir və bu nəticələri nəyə əsasən ictimaiyyətə təqdim edirsiniz? Buyurun. Çox sağ olun. Sosial Tədqiqatlar Mərkəzi olaraq əvvəli bildirmək istəyirəm ki, biz adətən sorğulara normal dövrdə insanların evlərini ziyarət edərək, onlara fiziki təmasda olaraq üz-üzə sorğu ilə keçirirdik. Amma bu pandemiya dövrü bizi məcbur etdi ki, biz yanaşmamızı dəyişək və hazırda digər, demək olar, bütün ölkələrdə olduğu üçün biz də telefon sorğusuna müraciət etdik. Aha. Çünki telefon sorğusu ən təhlükəsizdir və heç bir təmas olmadan bizim əməkdaşlar ofisdən və öz evlərindən birbaşa respondentlərə zəng edərək onların fikrini öyrənə bilir. Hər 5-ci respondentə zəng etdik. Yəni biz rayonları böldük, rayonların əhalisinin sayına görə çox və yaxud az respondent seçərək, beləcə ölkə üzrə 1212 nəfər respondent seçsik. Artıq sorğuda iştirak edib. Edibdir. Yəni, respondentin sayı da, rayonlar üzrə respondentin sayı rayonu və yaxud şəhərin əhalisinin sayına görə proporsional olaraq müəyyənləşir. Bu belə. Biz sorğunu telefonla aparmışıq. Sorğuda, dedim ki, 1212 nəfər iştirak edib. Bu da o nə deməkdir? Bu o deməkdir ki, bizim nəticələrin etibarlığı 95% əminliklə deyə bilərik ki, yalnız və yalnız 3% xəta ola bilər nəticəmizdə. Yəni, kimsə bu sorğunu növbət dəfə aparsa, nəticələr indikindən yalnız və yalnız 3% fərqli çıxa bilər. Məsələn, əhalinin 50% bu sualda deyib ki, mən virusa yoluxmaqdan qorxmuram, amma növbəti təkrar sorğu aparılsa, bu 50% yalnız 55 və yaxud 45% ola bilər. Mən bunu bildirmək istədim ki, dinləyicilərimizə, izləyicilərimizə heç bir sual olmasın bizim sorğunun etibarlığı barədə. Və qalı sorğunun iştirakçıların kontingenti, kimlər iştirak edib. Bizdə respondentlərin 56% qadın, 44% kişi olub. Respondentlərin 60%-a yaxını orta yaş qrupu dediyimiz insanlardan ibarət olub. Yəni 36-60 yaş arası insanlar. Gənclər təxminən 30% gənc olubdur. Qalan 10% təxminən yaşlı əhali, yəni 65 və yuxarı yaş qrupuna aid insanlar olub. Sorğunun nəticələri haqqında, yəni növbəti sizə biraz da mən danışacağam. Metodologiya bu qədər. Aha. Bəs Seymur müəllim, sorğular hansı istiqamətdə seçilir? Ümumiyyətlə sualları nəyə uyğun seçirsiniz və mən bildiyimə görə iki istiqamət seçilmişdi. Bu istiqamətlərin fərqi nədədir? Çox maraqlı bir sualdır İsmail bəy. Deməli biz ilkin etapda sorğunun keçirilmə tarixinə diqqət etməliyik. Bu tarix 19-28 mart 2020-ci il tarixindədir və əgər biz bir geri dönüş edib baxsaq, görərik ki, həmin dövrdə ölkədə həyata keçirilən preventiv siyasətlər bu dərəcədə sərt deyil idi. Yəni, biz bilirik ki, periodik olaraq hökumət karantin rejiminin şərtlərini sərtləşdirir və bunun sərtləşdirməsi də ancaq və ancaq vətəndaş təhlükəsizliyi kontekstində həyata keçirilir. Və biz
tədqiqat qrupu olaraq ilk olaraq bunun fəlsəfəsini belə qurduq. İlk olaraq COVID-19 epidemiyasına münasibət, yəni ümumiyyətlə bilirsiniz ki, prosesin əvvəlində nəinki Azərbaycanda, bütövlükdə dünyada bununla bağlı fikir bir mənalı deyil idi. Elə bu günlərdə biz diqqət etsək görər ki, Birləşmiş Ştatlar və eləcə də digər inkişaf etmiş ölkələr artıq həm Dünya Səhiyyə Təşkilatını ciddi şəkildə ittiham edir, həm də Çin hökumətini ciddi şəkildə ittiham edir ki, bununla bağlı verilmiş informasiyalar vaxtında və dürüst olmuyor. Və bu doğrultudan çıxış edərək biz ilk olaraq ilkin etapda İlk mərhələnin münasibəti öyrənirdik və ilk mərhələyə münasibətin özündə iki istiqamətdə öyrənməyə qarşımıza hədəf qoyduq. Bunun mahiyyəti nədən ibarət idi? İlk olaraq biz öyrənmək istədik ki, vətəndaşlar bu virusla mübarizədə, ümumiyyətlə bu virusdan hansı dərəcədə çəkinirlər və bu virusa qarşı hansı addımları atırlar və bu doğrultuda şəxsi olaraq, şəxsi təhlükəsizlik zəminində hansı məsələləri, hansı reaksiyanı verəcəklər. Bu çox önəmli məsələ idi. Məsəl üçün, mən bir nümunə olaraq qeyd etmək istərdim ki, biz öyrəndik ki, əgər sizin özünüz və yaxud da ki, yaxınlarınızın belə bir riski olarsa, karantin rejiminə getməyə nə dərəcədə reaksiya verərsiniz? Yəni, nə dərəcədə razılıq verə bilərsiniz? Və çox yüksək səviyyədə, belə deyək, 90, təqribən 94-95% olaraq, müvafiq olaraq, vətəndaşlar qeyd edir ki, biz bu addımı atarıq. Amma biz bilirik ki, cəmiyyətdə fərqli fikirlər də var idi. Bunlar indi artıq əslində bizim hesabatdan sonra bunların mif olduğu da müəyyənləşəcək ki, Azərbaycan vətəndaşı pandemiyadan az çəkinir və yaxud və s. Bu məsələlərin bir tərəfidir, şəxsi təhlükəsizlik tərəfindən. Digər ikinci istiqamət isə heç şübhəsiz yaranmış böhranlı vəziyyətdə hökumətin də və yaxud da ki, dövlətin özünün tədbirləri var. Atdığı addımlar var və bu siyasət davamlı və dərinləşmiş, eyni zamanda bir-birini tamamlayan siyasət addımlarıdır. Bu addımlara vətəndaşın münasibəti nədən ibarətdir? Və ümumiyyətlə, həmin dövrdə, qısa və orta müddətli perspektivdə vətəndaşın qarşılaşdığı problemlə bağlı, onun həllinə yönəlik dövlətdən gözləntiləri nələrdən ibarətdir? Əslində, bunu bir də vətəndaşlardan soruşduq, daha doğrusu respondentlərdən soruşduq. Və respondentlərin çox maraqlı bir məqamla qeyd etmək istəyirəm ki, həmin tarixlərdə respondentlərin cavablarına biz hesabatda öz əksini tapıb cavabları təhlil edəndə görürük ki, sonrakı etapda vətəndaş gözləntiləri dövlət tərəfindən demək olar ki, birbaşa qarşılanıb. Və yəni, dövlətə olan inam vətəndaşların bu məsələdə və plusdakı bura əlavə olaraq dövlət tədbirlərini ardıcılığı kontekstindən bir qarşılıqlı harmoniyanı biz müşahidə edirik. Ona görə suallar məhz bu iki istiqamətdə müəyyənləşdirilmişdir. Təbii ki, bu tədqiqat qrupunun yanaşması idi. Fərqli istiqamətlərdə də bunu etmək mümkündür. Və biz ikinci sorunun ikinci mərhələsində artıq post-pandemiya dövrü ilə bağlı gözləntiləri də bu analoji istiqamətlərə əlavə edəcək ki, bu da artıq daha kompleks şəkildə vəziyyəti bizə göstərə biləcəkdir. LED monitorumuzda da suallar artıq göstərilir və nəticələri görürük və bu nəticələr eyni zamanda sizin bu bölgü ilə bağlı danışdıqlarınızdan belə qaynata gəldim ki, ümumiyyətlə, sorğu iki hissəyə bölünür. Birinci hissə vətəndaşların pandemiyaya münasibətdir, ikinci hissə isə dövlətin bu istiqamətdə gördüyü işlərə münasibətdir. O zaman gəlin birinci hissədə danışaq, İnqilab müəllim. Vətəndaşların pandemiyaya münasibəti hansı nəticəyə gəldi və sorğunun nəticələri bir daha pandemiya dövründə vətəndaşlarımızın bu istiqamətdə fikirlərini necə doğrultdu? Buyurun. Əvvəl onu deyim ki, ilkin sualların biri buna ibarət edir ki, insanların nə qədəri pandemiya yoluxmaqdan qorxur. Bizim sorğu göstərir ki, 50% insan heç bir qorxusu yoxdur, digər 50% insanın isə bu və ya digər dərəcədə qorxusu var. Bu qorxu isə, qorxanlar arasında isə, belə deyək, müəyyən sosial fərqlər var. Deməli, şəhərdə yaşayan insanların qorxma ehtimalı rayon və kəndlərdə yaşayanların daha çoxdur. Kişilərin qorxma ehtimalı daha çoxdur. Biz bunu anlayırıq, çünki kişilər daha çox evdən kənara çıxır, işlən bağlı və yaxud evin ərzaqını almaq üçün çölə çıxır. Eyni zamanda gənclər kütləvi yerlərə getməkdən o qədər çəkinmir, nəinki digər yaş kateqoriyalı insanlar. Biz də düşünürük ki, bu nəyə görə olub? Gənclər, yəqin ki, bir çoxu düşünür ki, mən gəncəm və çətin ki, mənə virusa yoluxum və çox qorxmadan evdən kənara çıxır, kütləvi insanların çox olduğu yerə gelir. Bu belə. Bəs insanlar düzdür, 50% qorxmaya bilər. Amma bizim respondentlərin sevindirici haldır ki,
əksəriyyəti müəyyən profilaktik tədbirlər görür. Bu nədir? Əsas profilaktik tədbir şəxsi gigiyenaya artan diqqətdir. 92% insan artıq əvvəlkinə baxmış daha çox özünə diqqət yetirir. Belə deyək, spirtdən istifadə edir, əl üzünü daha çox yuyur. Amma bir az narahat edici məqam odur ki, maska taxanların faizi 34%-dir. Ola bilər ki, müəyyən insanlar düşünür ki, mən xəstə deyiləmsə, niyə maska taxım? Amma 34% düşünür ki, daha yüksək olsa daha da yaxşı olardı. Amma insanlar başqa metodlardan daha çox istifadə edir özünü qorumaq üçün. Respondentlərin yarıdan çoxu daha çox bəzi qidalar var ki, onları daha çox istehlak edir. Çünki düşünür ki, o qidalar onun immunitetini gücləndirəcək və onu qəbul edir. Məsələn, insanlar fərqli yanaşır bu pandemiyaya. Bəli, hələ burada ölkəmizdə vahid yanaşma yoxdur insanlar arasında. Hər kəs bir cür yanaşır. Digər bir qism isə, yəni 80% yaxın insan evində daha çox vaxt keçirir və beləcə özünü daha çox qoruyur. Təbii ki, evdə vaxt keçirən insan maska taxmağına ehtiyacı yoxdur. Ona görə evdə olmaqla, belə deyək də, özünü əsas bu formada qoruyur. Bəs evdən çölə kənara kimlər çıxır? Çıxan insanların 25% işə görə çıxır, amma geridə qalan 80% insan çölə yalnız ərzaq almaq üçün çıxır. 34% insan da var ki, onlar apteka gedirlər, vaxt aşırı. Və beləcə biz deyə bilər ki, insanlar evdə nəyə görə çıxır? Əsas 3 səbəb bunlardır. Gəldik dövlətin gördüyü tədbirlərə münasibət. O da belədir ki, insanların 66% təbibin gördüyü fəaliyyəti bəyənir və insanların böyük əksəriyyəti hər 10 nəfərdən 9 nəfər belə deyək. Onlar da düşünür ki, dövlətin gördüyü tədbirlər düzgündür və bu yanaşma yəni davam etdirməlidir. Amma Sevim, mənim dediyim kimi, biz bu sorğunu o vaxt aparmışıq ki, artıq yeni karantin rejimi, yeni şərtləri var idi, amma indi şərtlər biraz fərqlidir. Və biz növbəti sorğuda artıq insanların yeni karantin şərtlərinə münasibətini də öyrənməyə çalışacaq. Aha, deməli, sorğu karantin rejimi hələ gücləndirilməmişdən öncə apardı. Bəli, 18 martdan. Onu mütləq qeyd edək ki, çünki həm hesabatı da biz bunu qeyd etmişik. Bizi dinləyənlər bu faktı nəzərə almalıdırlar. Çox gözəl. Səma müəllim, gəlin indi ikinci hissədən danışaq. Dövlətin bu istiqamətdə gördüyü işlərə münasibət. Ümumiyyətlə, Azərbaycan vətəndaşı bu günləri dövlətin bu istiqamətdə gördüyü işləri necə dəyərləndirir? Təbii ki, biz birbaşa belə bir sual ünvanladıq ki, dövlətin pandemiya ilə mübarizə siyasəti həyata keçirdiyi tədbirlərə münasibətiniz necədir və bunu nə dərəcədə yetərli hesab edirsiniz? Və respondentlərin böyük bir əksəriyyəti 93%-ə qədəri bu kontekstdə yetərli hesab ediblər və bu çox maraqlı bir haldır və digər maraqlı bir hal ondan ibarətdir ki, respondentlərin bu istiqamətdə cavab verən, pozitiv kontekstdə cavab verən respondentlərin yaş artdıqca daha çox yaşlı nəslin, yaş dinamikası artdıqca daha çox deyək ki, effektiv idarə etməni təsdiqləyirlər. Bu çox önəmli bir məqamdır, bunu qeyd etmək istəyirəm. Amma burada İsmail bəy bir məsələyə də diqqət yetirmək istəyirəm ki, bu məsələ ondan ibarətdir ki, pandemiya ilə bağlı siyasət o qədər dinamik şəkildə dəyişir ki, demək olar ki, hər gün dizayn olunur. Bu təkcə Azərbaycanda belədir, bütövlükdə dünyada belədir. Çünki risklər dəyişir, pandemiya virusun coğrafiyası dəyişir, virusun təbiətindən dolayı adekvat siyasətlər dəyişir. Ona görə İnqilab bəyin qeyd etdiyi məqamlara əlavə olaraq qeyd etmək istəyirəm ki, cari vəziyyətdə vətəndaşlar pandemiyadan, deyək ki, bu virusa yoluxmaqdan qorxuram deyənlərin sayı, deyək ki, 50%-in üzərindədirsə, bəlkə də biz indiki sorğumuzun nəticələrini yayımlandı, görəcəksiniz ki, bu daha da artacaq. Çünki prosesin gedişatı işin məcrasını dəyişir. Bu baxımdan bu çox önəmli bir məqamdır. Digər tərəfdən biz vətəndaşlara digər bir sual ünvanladıq ki, mövcud karantin rejimi belə deyək, davam edərsə, hansı sosial-iqtisadi riskləri görürsünüz? Çünki bu aydın məsələdir ki, həmin dövrə qədərki periodda hökumət müəyyən tədbirlər görürdü və karantin rejimini sərtləşdirirdi. Və burada biz vətəndaşlara seçim imkanları verdik və çox maraqlı bir situasiya ondan ibarətdir ki, vətəndaşlar öz açıqlamaları, onların cavablarının təhlili bizdə onu deməyə əsas verir ki, bu sosial-iqtisadi məsələlər iki qrupdadır. Yüksək risk hesab edilən qrup var idi və nisbətən aşağı risk səviyyəsində olan qrup var idi. Yüksək risk qrupunda respondentlərin böyük bir hissəsi, yəni təqribən
39%-a qədəri qeyd edirlər ki, istehlak mallarının qiymətində artım müşahidə ediləcəkdir. Amma biz indiki şəraitdə görürük ki, əslində belə bir qiymət artımı müşahidə edilmədi və inflyasiya səviyyəsi çox cüzi səviyyədə artdı. Hətta Mərkəzi Bankın 2020-ci il üçün inflyasiya hədəflənməsindəki maksimum həddə belə, yəni o 4%-a belə çatmadı. İkinci kontekstdə, amma vətəndaşların belə deyək, rəyləri psixoloji situasiyadan qaynaqlanan rəy kimi də dəyərləndirə bilər. İkinci, özüm və ailə üzvlərimin belə deyək, günəmuz işlədiyi üçün əmək haqlarında problemlərin olması ilə bağlı olacaqdır və 36,2% respondent bu qənaətdən çıxış etdi. Amma biz görürük ki, elə həmin dövrdə pandemiya ilə mübarizə çərçivəsində ölkə rəhbərliyindən 19 mart sərəncamı əsasında yaradılmış işçi qruplar dövlət siyasətində həm sahibkarlara dövlət dəstəyi, həm də sosial paket tətbiq etdilər və həmin paketin önəmli bir hissəsi də məhz bu kimi təhdidlərin qarşısının alınmasına belə deyək, özündə ehtiva edirdi və dolayı yolundan bu yüksək risk qrupunda olan ikinci kateqoriya adekvat addımlar atıldı və üçüncü bir kateqoriya isə bu təqribən respondentlərin 33%-i bu qənaətdən çıxış edirdilər ki, aylıq ödənişlərində, xüsusilə də bu kredit və digər ödənişlərlə bağlı problemlər yaşanacaqdır və bu doğrultuda da biz xüsusilə də özəl kommersiya banklarını və digər belə deyək, satış dilerlərinin sosial məsuliyyətli prinsipindən çıxış edərək bu kreditlərin müəyyən mənada vaxtının uzadılması, ödənişlərlə bağlı müəyyən təhdillərin verilməsini də gördük. Əslində bu da ölkə rəhbərliyinin hər zaman qeyd etdiyi kimi o vətəndaş həmrəyliyi modelini ortalığa qoydu. Yəni əslində o bir vətəndaş həmrəyliyində biz müşahidə etdik. Digər tərəfdən aşağı risk qrupunda olan kateqoriyalara biz diqqət etsək, burada görərik ki, çox maraqlı bir yanaşmadır. Respondentlərin təqribən 15,7% o qənaətdə edirlər ki, onların fəaliyyəti ölkə xarici ilə əlaqədar olduğu üçün və karantin rejimində onların fəaliyyətində müəyyən risklər yaranacaq və bu risklərdən dolayı orada bir sosial-iqtisadi gərilim yarana bilər. Bax, bu çərçivədə cavablar var. Daha sonra deyək ki, 6%-lik vətəndaşlar ticarətlə, xarici ticarətlə məşğul olduğundan dolayı bu məsələlər əsas gətirirlər. Amma biz təhlillər bizə onu göstərir ki, bu ikinci dərəcəli risklərdir. Amma bütün bunlarla yanaşı, mən bir məsələnin üzərində dayanmaq istəyirəm. Hesab edirəm ki, bu zəruridir bunun üzərində dayanmaq. Hökumətin yürütdüyü preventiv siyasət həm səhiyyə kontekstində həyata keçirilən siyasət var. Paralel olaraq isə pandemiyadan qaynaqlanan iqtisadi təhdidlərə yönəlik siyasətdir. Və indiki şəraitdə biz görürük ki, bu siyasət müxtəlif dövlət dəstəyi alətləri ilə zəngindir və bu dövlət dəstəyi alətləri əslində sahibkarlara yönəlik hissəsi var və eyni zamanda ümumiyyətlə vətəndaşlara yönəlik hissəsi var. Yəni, hökumət burada iki məqamı əsas götürür. Sahibkarlar prizmasından onlara dəstəyi və ümumiyyətlə vətəndaşların sosial rifahının yaxşılaşdırılması perspektivindən bunu dəyərləndirir. Və yekun olaraq biz bu blokdan belə bir qənaətə gələ bilirik ki, əslində, İlkin dövrdə, yəni 19 və 28 mart intervalında hökumətdən gözləntilər, ondan sonraki etapda özünü doğruldur və buna da əsas verən önəmli faktorlardan biri zənnimcə 19 mart Cənab Prezidentin imzaladığı sərəncamdır. O 4 işçi qrupunun yaradılması və o işçi qruplarının əsas motivləri respondentlərin bu qənaətdən çıxış etmələrinə əhəmiyyətli şəkildə təsir göstərir və biz bugündən keçmişə baxanda bunun belə deyək, bir-birini tamamladığını da görmüş oluruq. Çox sağ olun, Seymur müəllim. Çox sağ olun, İnqilab müəllim. Studiyaya gəldiyiniz üçün təşəkkür edirəm sizə. Qeyd edim ki, studiyamızın qonaqları Sosial Tədqiqatlar Mərkəzinin baş məsləhətçisi İnqilab Şahbazov və Sosial Tədqiqatlar Mərkəzinin departament rəhbəri Seymur Əliyev idi. Qonaqlarımızla ölkədə koronavirus pandemiyası ilə bağlı görülən işlərə vətəndaşlara münasibəti və ümumiyyətlə vətəndaşların koronavirus pandemiyasına münasibəti ilə bağlı Sosial Tədqiqatlar Mərkəzinin apardığı sorğu ilə və əldə etdikləri nəticə ilə bağlı müzakirələr apardıq və belə qənaətə gəldik ki, Azərbaycan dövləti regionda və bir çox ölkələr arasında Azərbaycan modelinin formalaşmasına nəticələnib və artıq Azərbaycan modeli bir çox ölkələr üçün nümunədir. Hələlik, salamat qalın.